Hürmetli Murat Çarağımız, Esselamu Aleyküm. 22. April 2024 yılı növbət tek sudamız. 2024 yılı işlem çıkarılırken damaz boldu. İmsak balon, metan, həm mövzər tayar. Star 109 milyon sonra verdik. Ağa, yaşı gülər əmin. Sağ olun. Tolarımız nəsibəsi lazım mısınız? Lazım əfətlərləyiz. Sağ olun. Göstərə bu. Maşınımız. Həm mövzər tayar ilə. 109 milyon sonra pula verdik. Probek 9000 yürüyen metalları həm mövzər tayar. 109 milyon son pul buldu. Koşkü bir hafta sadan 3. filanına gel arası. 24 saat hizmet demiş.